Özünə deyirəm, mən Allah mənə aşiq ola bilər, and olsun öz adına ki ola bilər. Onsuz da aşiqdir, amma bəndəliklə o eşqi daha da artırırsan. Allahın sevimlisi olmaq bilirsiniz nə deməkdir? Əzabın sənlə işi yoxdur. Cəhənnəmin cürəti nədir sənə yaxınlarsın? Cəhənnəmin icazəsi yoxdur, ona səsin deyir, eşitməzlər Quran deyir. Mən icazə vermərəm, cəhənnəmin uğultusu deyərəm ki, sakit ol, bəndəm keçir buradan, sevdiyim insan keçir. Deyir, cənnət aşiq olur, cənnət arzulayır ki, bəzi adamlar qədəmini mənim üzərimə qoysun. Cənnət şuurludur, canlıdır. Bəndəlik budur ki, cənnət deyir, özü gələr sənə tərəf. İmamlar özü gəlir məhşərdə və gələcək anda olsun Allah. Biz İmam Hüseyin tapa bilərik orada. O qədər böyük izdihamın içində tək-tək hamıya tərəf gələcək. Çünki onlar adi bədən deyil ki, gəlsin birinin yanında olanda, o birinin yanında olmasın. Onlar böyük bir ruhdur. Ona görə də hamının sorağına özü gələcək. Allahın sevimlisi olmaq, rəhimli olan Allahın sevimlisi olmaq böyük neymətdir, ona bəndəliklə çatılır.